Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Big Az xəbər verir ki, Azərbaycan bayrağı ordeni ilə təltif olunan hərbiçilər arasında Polkovnik Tehran Mənsimovun da adı var. Qeyd edək ki, son günlər ictimaiyyətdə Tehran Mənsimovla bağlı şaya xarakterli məlumatlar yayılmışdı. Onun ordu sıralarından təxris olunduğu deyilirdi.